Fövqəladə Hallar Nazirliyi sosial şəbəkə səhifələrində Bakıda inşa edilən binada standartlara cavab verməyən materiallardan istifadə ilə bağlı iddialara cavab verib. Nazirliyin mətbuat xidmətindən bildirilib ki, hazırda inşası aparılan çox mərtəbəli yaşayış binasının monolit dəmir beton mərtəbə örtüyünün qalınlığının 10 cm və örtük tavasının alt və üst torlarına aid armaturlarının diametrinin 8 mm olması ilə bağlı iddialar təsdiqini tapmayıb. Bakı şəhəri Nərmanov rayonu Ziya Binyadov prospekti 2036-cı məhəllədə qanunvericiliyin tələbləri gözlənilməklə Tvega MMC tərəfindən inşa edilən yaşayış kompleksinin tikintisi Fövqəladə Hallar Nazirliyinin tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi Ekspertiziya Baş İdarəsi tərəfindən təsdiq edilmiş layihə əsasında aparılır. Belə ki, həmin layihə sənədlərində monolit dəmir beton mərtəbə örtüyünün qalınlığı 16 cm və örtük tavasının alt və üst torlarının armaturlarının diametri 10 mm göstərilib və tikinti işləri layihə sənədlərinə tam uyğun olaraq yerinə yetirilir. Qeyd edək ki, qüvvədə olan qanunvericiliyə əsasən obyektdə Nazirliyin tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin mütəxəssisləri tərəfindən bütün mərhələlər üzrə dövlət nəzarəti həyata keçirilir. Həmçinin qeyd edilib ki, sosial şəbəkə səhifəsində məlum videonu paylaşan və sözü gedən tikinti obyektində fəhlə kimi çalışan Elşən Eyvazov həmin videonu səhifəsində əlavə izləyici kütləsi qazanması və tikinti şirkəti ilə arasında gələcəkdə ehtimal etdiyi problemin qarşısının alınması məqsədi ilə qərəzli şəkildə hazırlayaraq yaydığını etiraf edib. Neçə santimdir beton? Mən əvvəl belənsi tutdum, o belənsi gəldi məsələn 10 santim. Axından şeylə dağıdıblar deyinə, preparatorla. O xətadır da, indi neçə santimdir beton? Faktiki neçə santimdir? Altdan təmiz 17.2 var, ən balaca yeri 16. Almatur neçəli almaturdur? Təmiz 10-luq, götürsünlər gedib harada yoxdur, yoxdur. Videonda burada çəkmişdin də, bu istiqamətdə. Hə, o da avtovazda görsən, çox şey. Məqsəd nə videonu çəkmək? Dedim, pulum zadım qalar. Ala bilmərəm, videonu paylaşıram, pulumu alaram, məqsədim olur. Pulum zadım qalır? Yox, pulum zadım qalmır. Mən heç onda bir də belə şeylər çəkməmək lazımdır. Bir də isə mən bilməzdim, mən dedim, takipçi yığım, qoydum TikTok-a, mən işə getdim sonra, işə getdim, mənə zəh gəldi, mənə zəh gələndə dedilər ki, bu qədər baxış olur. Dedim, mənim TikTok-a kimdir baxan? Məndə məsəl üçün var, dedim, qo baxsın, indi Sərdar müəllimin ya oğlu baxar. Sonra deyək ki, ata, ged onu, ged nağarıb onu. Dedim, o mənim, nə deyiləcək, mən bilmədim ki, bir adam baxar. Bəs, şimdi sən bu boyda problem yaratmışsan, bu boyda zəhmətin çörəyinə bağış olursan? Mən bilmədim də, bax, mənə dedilər ki, yox, sən məqsəd nəyə üçün? Sənin problem var, Sərdar müəllim həllələdə, sən nəyə görə baxışa qoyursan? Qıla almaqdan sonra əsəb olmuşum, ona görə. Naryadın vaxtına məsusum var, işdən çıxmışdım. Dedim, pulumu götürüb çıxın da, dedim, belki qalar, amma naryadın vaxtına həqiqətən də var. Naryadın vaxtı məsusum, bu gün ayın nəsəsidir? Bu gün ayın biridir. İkisi. İkisi. İki dekabr. İkisidir. Ayın 15-i naryad verilir. Həmin vaxtı verilmişdir. Dedim, elə çıxmışam, pulumu alım, ona görə. Pulun qalmışsa, niyə sən Sərdardan narazısan, paylaşırsan? Naryatda verilməli idi, naryatda verilməli idi. Mən də dedim, tez alım da pul ona görə. Yəni məqsəd budur da? Məqsəd odur. Sən bura kimsə göndərib, antrenorlar ilə məqsəd, kimsə adamsa? Mənim gəlsinlər, baxsınlar, mənim kimlə nə işim var, nə də ki, mənim kim yol deyəcək bu da bura.